demiyorlar ki, kıtımı var. Ambarası zerbimizdədir, şanlı zəffər ordumuzun nəzarətində hər istiqamətində buralarda hamısı o dağlar bütün zirvələr bizdədir, bütün istiqamətlər bizdədir. Tam olaraq ermənilər nəzarətimizdədir. Eşq olsun ordumuza, bütün şəhidlərimizə, məzrədir. Allah parkala görsənir. Ondan da sola görsənən pasar keçərin evləri görsənir. Və parkada da göycə gölü görsənir. Orada sol